Sabahınız hayır bir daha. Azərbaycan televiziyasına teleseher ikinci saatine başladı. Bugün biz efirimizi bir gün uşaqların beynəlxalq müdafiəsi gününə həsr etmişik və görürsünüz ki, artık bizim balaca həmkarlarımız da bizimle birlikdədirlər. Bəlkə tanış eləyəsən. Tanış eləyəm məncə. Sehri. Sehri. Neçə yaşın var Sehri? Mənim 12 yaşım var. 6-cı sinifdə oxuyuram. Və bura gəldiyimdə çox məmnunum. Çox məmnunsan. Mən də məmnunam. Mən də sən qədər məmnunam. Bir gün olduğu üçün, yəni bu mənim üçün çox qəşəng təcrübə oldu. Təcrübə? Oldu. Hələ indi başlamışıq. Sehri. Aferin. Saniyəyə ki, artıq təcrübə. Özünü rahat hiss edir studiyamızda. Təcrübədir. Əla. Ola mən tanış eləyim həmkarım. İcazə verirsiniz ki. Salaməleykum. Necəsən? Yaxşısan. Sənin adın Məryəmdir, mən artıq bilirəm, mənə dedilər. Məryəm, bu kameraya baxıb balaca dostlarını necə təbrik edə bilərsən bugün? Onlara hədiyə göndərib və onları təbrik edə bilərəm. Bək təbrik edə bilərsən. Bəs hansı hədiyəni göndərsən onlara? Ən çox istədiklər. Ən çox istədiklər. Bütün dedilər mənə böyük bir ev lazımdır, sən onu verə bilərsən. Verə bilərəm. Aaa, bravo! Verə bilərəm. Onda mən sənə hələ ki, şar verəcəm. Bu şarla oyna. Sonra biz ev məsələsində daha detallı yanaşar olar. Mən uşaq olmağa hazıram buna bak. Buyur, buyur. Tofiq Səna, sizin yanınızda iki gözəl xanım var. Mənim də yanında gözəl bir oğlan oturur. Cəhətlə mən oturur. Bəli, onun adı İlqar. İlqar, necəsən? Bayramı mübarək. Qızlar, sizin də bayramınız mübarək olsun. İlqar, bax, mən bu bayram münasibəti ilə sənin öz əyindəki köynəyinə uyğun yaşlı bir şar hədiyə edirəm və istəyirəm ki... Mən sevdiyim rəng. Nə gözəl, ona görə də sən bu rəngdə köynək giymişsən, eləmi? İlqar, ümumiyyətlə, bugünkü bayramı necə qeyd eləməyi düşünürsən, hə? Mən ailəmlə, qardaşımla parka gedib, orada... Bir yerdə oynayacaqsan, qeyd eləyəcəksən, eləmi? Nə gözəl. Mən düşünürəm ki, bax, biz bugün bu gözəl balalarla birlikdə tamaşaçılarımızı artıq ikinci saatimizdə salamlayırıqsa, elə maraqlı olardı ki, bugünə olan bütün əlamətlər hadisələrdən xəbərdar olaq.